hardasa bir aydan artıqdır. Bu bel nahiyəsindən, bel nazik nahiyəsindən tutur. Doğru, bu çöl hissədən, elə bud, baldır, topuq, ayaq ucu hissələri də belə. Kəskin ağrılardır. Da gece gündüz elə dayanmır onun ağrıları heç cürə. Çünki antibiyotiklər, nə bilim, nələr, ağrı kəsici. Hətta onlar təsir eləmir. Aha. Keyləşmələr var mı üstündə? Keyləşmə ayağımda var. Bir də bu baldır hissədə ən çox cad olur. Gecələr heç fırla paşlı yatmıram. Niyə? Ağrıdan. Çünki ağrılar qoymur yatmağa. Yeriməniz, yürüməniz necədir? Yox, yani çox. Siz bunu bəlkə də yıxılarım doktor. Çünki heç görə mümkün deyil ağaçsız. Şəfa versin, keçmiş olsun. Əməliyyatımız gözəl qurtardı, uğurla keçdi. Özümüzü necə hiss edirik? Gələndə necə idiniz, hal-hazırda necəsiniz? Çox sağ olun həkim. Çox sağ olun. Allah sizi var eləsin. Çox sağ olun. Ayaqda çox ağrılar var idi. İndi şükür, ağrı tam ola ki yox dərəcəsində. Yerimədə nə fərq var? Gələndə yox. Əl ağacınız vardı. Əl ağacınız Allah canınızı sağ eləsin. Aha, ondan da qutarıq. Hə, ağacsız gəzirəm. Amma elə bilirdim ki, ağaçsız yıxılıb, yıxılaram, qolum qılçam zadım sınar. Amma indi yox, indi çox sağ olun, Allah sizi var eləsin. Allah şəfa versin, keçmiş olsun. Çox sağ olun, minnətdarım. Belində qrıcası olan, əməliyyatdan qorxan xəstələrə nə tövsiyə eləmək istəyirsiniz? Ancaq gəlin. Qorxmağa dəyər mi? Şikəst olar mı? Heç qorxmağa da dəymir, heç bir cada da dəymir. Burada heç hiss eləmirsən ki, nə oldu, nə elədilər. Elə bir vaxtı gördün ki, sağ sağlamsan. Şükür.